44 günlük vətən müharibəsi nəticəsində Azərbaycan Ermənistanı məğlub edib torpaqlarını işğaldan azad etsə də rəsmi İrəvan köhnə reallıqlara əsaslanan yanaşmalarından əl çəkmir. Belə ki, Ermənistan rəsmi Bakı ilə Xankəndindəki işğalçı tör töküntülər arasında danışıqlara dair beynəlxalq mexanizmin yaradılmasını istəyir. Maraqlıdır, Azərbaycan Ermənistanın bu təklifini diqqətə alacaqmı? Ümumiyyətlə, rəsmi Bakı Xankəndi ilə hansı halda danışıqlara gedə bilər? Mövzu ilə bağlı Global Info Az'a danışan politolog Qabil Hüseynli deyib ki, Bakı ilə Xankəndi arasında rəsmi səviyyədə hər hansı danışıqların getməsi müzakirə mövzusu belə deyil. Azərbaycan Xankəndində nə bir ölkə, nə bir qurum, nə də bir separatçı hakimiyyət tanıyır. Tanınmayan bir rejim və ya hakimiyyətlə necə danışıqlara getmək olar? Rəsmi Bakının Xankəndi ilə birbaşa masa arxasında əyləşməsi onun varlığını tanıması deməkdir. Bu isə çətin ki, baş versin. Prezident İlham Əliyev də çıxışlarında qeyd edib ki, Qarabağ erməniləri Azərbaycan vətəndaşlığını qəbul edə ya da istədikləri ölkəyə gedə bilərlər. Ermənilərə bu və ya başqa formada siyasi mədəni muxtariyyət verilə bilməz. Ermənistan nəinki indi 44 günlük müharibədən əvvəl də Xankəndi və Bakının danışıqlar masasında əyləşməsini istəyirdi. Belə bir hal baş versə və nəticə əldə edilməsəydi belə dünya sarsağın varlığını qəbul edərdi. Qarabağ ermənilərinin hüquq və təhlükəsizliyi ilə bağlı beynəlxalq səviyyədə danışıqlar mexanizmi yaradılması təklifi Azərbaycanın daxili məsələsini beynəlxalq müstəvidə müzakirəyə çıxarmaq cəhdidir. Politolog qeyd edib ki, Bakı-Xankəndi danışıqlarının başlanması ilə oradakı ermənilərlə təmasların qurulması fərqli məsələlərdir. Azərbaycan Xankəndindəki ermənilərlə təmaslar qurur. Bu, təbii və normal məsələdir. Bizim problemimiz mülki ermənilərlə deyil və bu təmaslar heç bir halda siyasi proses hesab edilə bilməz. Aray Qaratunyan və Vardanyan ən qısa zamanda zərərsizləşdirilməlidir. Özdə bu proses Xankəndindəki mülki ermənilər vasitəsilə həyata keçirilməlidir. Bakı Troya atı taktikasından istifadə etməlidir. Bu həm də gələcəkdə separatçı lider olmaq istəyən şəxslərə mesaj olacaq. Turan Rzayev, Global Info Az saytından.